الله الرحمن الرحيم. السلام عليكم hürmetli körmelerimiz. Elbette biz hazır dünya 16. nöbetlik dünya Şarık Türkistanlıkları kıyırındaşlık uçuruşçu şundakla 7. nöbetlik Şarık Türkistan Milli Birlik Şurası içinde vatkan mihmanxanda turuptimiz. 30'dan artık devletten kelgen xilma-xil teşkilatlardan nurgun alimlerimiz katnışıp oturdu yığınğa. Nait mol mezmulluk sözler sözünü vardı. Elbette biz bu yığın ceryanda çet elden gelen mihmanlarımız bilen fırsat yar bergençe kıskı şekilde sökbet ilişki tırışımız. Ondan da bugünkü birinci mihmanımız Avustralya'dan gelen Avustralya'dan katış bakan hürmetlik ustazımız. Hemen Allah'a tanış bulan hürmetlik ustaz Abdüsalam Alim Şarkı Türkistan Ülümanlar Birliği'nin muavin reisi. Şimdi Avustralya vekili Abdüsalam Alim ustazı. Bu yığın katnaş kallık için şuna ziyaretimizi kubul kubul kallık için köptün köp rahmet eğitimiz aldım. Teşekkür ederim. Mağabey fırsatını bergin olaya. Allah razı olsun. Hürmet kusaz hem de elbette sile uzun yıllardan bir bu yığın katnaş fikir var. Elbette yıldın yılgı kılma kıl mezmunlar, çakırılgan mekmanlar olsun. Temalar olsun, oturu kuyulu atkan. Milletimizin ki bu hem de sile İlgirki yıllarını sileştirgen de hem bu yığın başlanıp bugün gün kereçte sözlenen temalar olsun. Yığını boğan tesiratları, Şarkı Türkistan davayımızın ki kelgüsü gibi boğan ümitleri nimelerini hissiqillah şu vakti be sözler peygamberimizden. Ulu bismillahirrahmanirrahim. Allah subhanahu ve teala ve hamdü sana peygamberimizge tutuk salam yolluğun dikin. Hem bugün burun müşkikana nakılık müşeyge müşkögen ve müşeyde uçuruşkan varlık kırımlaştırımla Kürşeli geldiğimden intayın kursam mı? Kırmızı muhammesi ge Allah'ın salamını, merhametini, bereketini yolda şöyle bir ge. Hadi bu yılda bulup kılıp atkan kırmızı uçuruşu. Ben her yıllık kılıç arzuyum boğusu mu? Bizdenki mesafenin yaraklığı, vaktinki, vaktimizdenki tatil kılıç yak üzümlü gümüş vakti acırış meselesi, ilgis pesikle buluştuk peylinden. Bir neşe katım kilenmeye kalan ehvallah mı var? Lakin her katım yığılların ki biz kilenmesek mi onun ki yaraktan kürüp istiklalının ki nemisi bilen tarıklı vatkan mezmullarını kürüp gıten süyünüp gelgelik. Elbette biz bu kırımdaşla bilen bir parça, bir cesedin ki bir kısmı üzülmüşte karayımız. Yaraktı yaşasak mı? Kayada bolsun vatanımızın ki Şarkı Türkistan davasının ki yükselişi halkımızın ki en mühim boğanı halkın ki üzümüzden halkının ki muşu üzümüzden üstü yüklenen bu meselelerin tuynuş ve onu his kılış ve üstüge yüklenge mesuliyetini ada kılışkı boğan bir iradını küçeytiş ve onu eslik duruşun ibaret bunun ki naiti çoğun rulu bulalık. Elbette bu başlangan vaxtta merhum ustazımız Kahvan Maksum'un ki yetekçiliği de bu işle naiti küçük dimülen bir Mayıs'ı bulup başlangan bu sumu hem de hazır köyünümü karaylıgan bulsak ve üzerindeki tersine karaylıgan bulsam nurgun ilgirleşle hem her sahede yaşlarımızın yetilişi, muşundak bir faaliyetini uyuşturduk ki ama bu sistemlik ve bunu bir halakaralık şekilde bunu ilip biriş, üskülleşiş, urun ve programlarını hazırlaştığım başlap hatta ki muşu program ceryanında ilip birilgan nutuklarının ki, serhillik ki, hatarlık hem cihetle nurgun ilgirleşlerinin ki boğallığını iskıldım. Bu kıtım kısa yeni bir alahide, ilgirki okşamayan bir şekilde bunun bir alaylık var. Çünkü bunun da gerçi ilgirki vaktada kırımdaşlık uçuruşu diyen namı bile özümüzden kırımdaşlarını maksat kılan, asas kılan, öz ara manevi uzukumuzda terakki kıldırış, birbirimizle olan muhabbetimizi aşırış. Bu bir intayın bir mühim kısımdı. Bu hazırlıklı vaziyetle talebi asasen bu kısım biraz acizlap kılığında kürnüvatıdı. Şunu dağıtım mı? Biz şu sırtlarda, teneffüs vakitlerde görüşüp, kardeşlerle namazlarda birlikte bulup görüşüp, yüzümüzdeki manevi uzukunu elevatımız. Bu minnetçi boğanda tekimik yakışırak halette ilip birleşe ve programın işi gibi şunu közde ben sakıt kumağın asası da edip birleşeyim inanca bu bek mühim. Çünkü üzümüzden kırımdaşlığı bek mühim. Çünkü kırımdaşlık uçur işi değil gendikin. Bunun şununla layık, bununla bu talep ne? Urundaş doğru geliyordu. Ama ben de bunu Allah'ın tarafından çünkü yani benim sebeplerden bunu kürgüzüş imkanı ki bombağın tarafı buluşmak için. Çünkü hazır program bulavatkan vaziyetle talebi asasen hayatı ziç uğurlaştı olganken. Kegen dünyanın her kaç yerlerinin kegen alımla, mutakassisle tak bizim vatanımızın kim bulavatkan meselelerine yakından kumul bulavatkan. Hatta ki muşu sahede doktorluk, magisterlik unvanını ağan şahsla bilen bu görüşken bulduk. Demek bizim meselemizin ki yükselgelliği, halakaralaşkallığı, kişilerin bunu hakikaten tutup yetkelliği. Hoş. Dayının zulmünün ki bu da bir hiyali bir nesemez, bu emeli bulavatkan bir zulüm.
هذا قمصنا إرقي قرغنش لقديمز جنوسايد تيجان نمتي مدى أساس مايت نايت كان كلام ده مذاكر لابولدي بنا هم مثلا لقى كشلاني كبونا غبوغان شنجسي نينك تخمو أيضا شخلقا هذا قبل أمو فلسطين مسألة مناسبة ولن بزنا إيش مسألة مز براس كمل بقى عندك سوق بقى عندك برخل تصبر اللي بتدو أنا بزنا نوزمزنا إيش كي مذاكر لدم وأخشام بزنا مشو بشخيرين كي عن عالم لا ولن أطلع بر كشك مذاكر يغنى مزدا ولو تروح يغنى بولدو أما بزنا أسكت كنا بزنا شنده بولدي كي تغرى هذا فلسطين مسألة هم بزنا قلبنا يعني لقي خانم توقع بر مسألة إنك بزنا كي بز ديني أم أخلاقي مجبرية مزبا ولا مخشش بزنا أستجع بالمسؤولية دب قريمس، لأن أهم مستجع بالظلم وشرابات قام بالملة بالزلان، ظلمنا قندق بالغلا هي خلاله يمس. أما شو ندخل تمو؟ بزنا مسألة بزنا كي فلسطين مسألة تفايلي قبقل شيء أرقى قبقل شيء. يا كونوا أهمية بالمسألة بو عالمنا كمان بيعرف قضاء مسألة. لأن الظلم قيادة بوسون ظلم. أونه ظالم لقنا كم قواسون؟ أونه ظالم ظالم بلن قبلن حكم كل نشكلك مظلوم هو مظلوم ولايق. أونه رأي كل نشكلك. أونه ينال ترودش كلك. بنا ده بس شو المالانين كي مشاكل متخصصين كي بو مثلاً مو هرقندق برسورنا فلسطين مثلاً بغيارة تركستان مثلاً كي خشلوب باللي بدو شيء ونطل مصلحة أقدام يزمن كي ثلاث نرمن توسيل لازم بعجم بدو وق بو هذا الجري يعني شكل جكنا بلاوة تدو قطناش خشلانا مو تأثيرات لري يخشى أمدكي يني بر إلقلش بنا ده من يسقونهم يزمن كي يشترن كي يتلقلقن كروب حقيقة بر فرسان بدو هم أميدم أشتى Onda da sen mesela yaşlarımızın ki oxşumağan tildə qays tildə söyləyəndə gələn adam sözlüsün, onu ingilis dilinə, ərəb dilinə, uyğurçu buğan bolsa, türk dilinə, türkçü bolsa, demək 3-4 xil tildə bir vasitə tərcümə olub. Hazır şu qatnaşqan adamların hamısı bunu mindəvətir deyib qaldığan işlər olardı bunun. Onda amma elhamdülillah bir vasitə şu sözləyətqan adamın sözünü düşünə biləydigan, bunu bir özgə bir məlumat ala biləydigan, axısda özünəki fikrini oturub qoya biləydigan bir xil bir sorunninki hazır boğanlığı Həqiqətən bizninki yeni bir qədər, yeni bir pəllə ölgənliqimizninki bir ispatı. Bunu həqiqətən fırsat buldum. Amma bunundan ki inşallah nəticələrin ki yaxşı buluşunu, bunundan əlbəttə nurgun tövsiyələr elinidu, nurgun fikirlər elinidu, xatır elinidu. Bu həm nəticələ, ətik axır qınimidə bununki boğan cəryani nəticələr bayan qılınadu. Amma şununla birgə əndi müşərə elinigən tövsiyələrə Alayid əhmiyyət birləşin təvsiyyə qılınan. Qarındaşlarımızın ki, bunu rəsmi soqqalığa oturub, bunu... Çünki bu bizim mentalit üçün deyilgən nərsə. Bizim qazimizin ki, məsələsi üçün deyilgən nərsə qoşqa, bunun qa həqiqətən alayid əhmiyyət birib, bunu bir-birləb, onu qırış-qırışış. Və şundaqla, nəticələngən nəsələni müşəkəyəgən qarındaşların ortaqlaşı məsələsi. Çünki bəzi qarındaşların alımla, mütəxəssislər, Nəçə ildə bir qanışı vatqalla ba. Ulamın da kəgəndəki qarab baqadı, toqra, yaxşı bulava tudu. Amma ulanınki qallası da, biz mundaq bir təvsiyyələni bəyəgən tuq, bunun icraat qançılık boğandı, digən nəsə bilgüs qədər bir adamdınki. Əlbət. Ondaq boğan ki, şunun o layiq bizdəm o, bizim bir tələbcanlıq nəmisini, məsuliyyət duyğumuzunu aşırıb hərkət qılışıqa. Əmdə əlbəttə qanındaşlarımdan məsələ bunu otiriş vardır, qılıb oturu. Gə bulanı məmuş növə təxim o, əskərdisi əməz, bəlkə bulanı, məndəyimiz, ruhunu kütürüş. Bu sündək, bu təxim yaxşı budur doğu digən bir nümüvülən. Xoş, xoş. Zəminki fikirini vəmək üçün. Köpdün göb rəhmət. Allah razı olsun. Allah razı olsun. Sələm.